Bu Əziz Orucovun evidir. Həbsdə olan jurnalist, Kanal 13 internet televiziyasının direktoru Əziz Orucovun. Jurnalist bu il may ayında tutulub. Ona cinayət məcəlləsinin bir neçə maddəsi ilə ittiham irəli sürülüb. Hazırda məhkəmə prosesi gedir. Əziz Orucova 7 il müddətini azadlıqdan məhrum etmə cəzası istənir. Jurnalist evlidir. Xanımı Lamiyə Orucova onunla bir yerdə çalışıb. Əzizi həm həyat yoldaşı, həm də işinin peşəkarı kimi sevib, qiymətləndirib. 2013-cü ilin fevral ayında Kanal 13-ü dəvət elədilər. Fevral ayından başladım, ta ki may ayına qədər elə Əziz müəllimlə münasibətlərimiz kanalda yaranmışdı. Elə həmin ili, 2013-cü ilin oktyabr ayında da elə Əziz müəllimlə əlaqəti qurduq. Kanal 13 2009-cu ildən fəaliyyət göstərir, Azərbaycanın ilk internet televiziyası olub. Hər zaman eləndinin özündə də vətəndaşların problemlərini çəkib göstərməyə can atmışıq ki, etmişik. Həqiqətən də səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşları səsini ictimaiyyətə çatdırmağa çalışmışıq. Eyni zamanda siyasi motivli verilişlər hazırlamışıq, ictimai xarakter daşıyan verilişlər hazırlamışıq. Elə bu cür Kanal 13 öz auditoriyasını genişləndirə bilmiş, hətta minlərlə seyircinin gündəlik üz tutduğu ünvana çevrilmişdi. Lamiyə Orucovanın dediyinə görə, son 2 ildə kanal hər cəhətdən inkişaf edibmiş. Baxış sayını, abunəçilərin sayını artıra biliblər. Buna isə həyat yoldaşı Əzizin gecə-gündüz gərgin iş qrafikində işləməsi ilə nail olublar. Həqiqətən çox işlədik, nəticəsini gördük. Nəticəsini gördük, ancaq o deyir, sevincimiz uzun çəkmədi. Bir anda elə bir şey oldu ki, o bum deyirlər ki, rəsmən bum oldu. Səhər tezdən biz işə gedərkən, bizim yolumuzu, bax elə bu Rəşid Beyputov kişəsində yolumuzu kəsdilər və bizi Nəsimi polisinə apardılar. Təsəvvür eləyən siftafordu maşınlar dayanıb, tıxac formasında. 4-5 maşın, maşınlar qabağımızı kəsdi. Çox qəribi bir situasiyaydı, maşın qabağımızı kəsdi. Mən hətta dedim ki, insanlar maşına düşəndə dedim, ay yazıqlar yolda qaldır, maşınları xarab olub yolda qaldı. Bir də onu gördüm ki, heç də maşınları xarab olub yolda qalmıyorlar. Bunların hamısı bizim üstümüzə şütüdülər. Hamısı adi, yəni geyimdə, heç də polis formasında deyildilər. Nəysə, qapını döydülər, üstümüzə hücum çəkərcəsinə ki, qapını açın, qapını açın. Əziz müəllim, bəli, qapını açmadı ki, mən tanımıram, eləmirəm, niyə qapını açmalıyım. Axırda biri öz vəsiqəsini göstərəndən sonra Əziz müəllim qapını açdı və düşdü maşından. Elə həmin andaca sanki, necə deyim, qatı cinayətkardır, bilmirəm nədir, bunu tut qollarından və arxa oturacaqda otuzdurdular. Altıda mənə zəng elədi Əziz müəllim ki, bəs mənə vəkil tap, məni məhkəməyə çıxardılar. Lamiyə xanımın dediyinə görə, elə həmin yol hadisəsində iştirak edən əməkdaşlar Əziz Orucova qarşı şahid qismində dindirilib. Jurnalist polisin əmrinə tabi olmamaqda, avtomobillə qəza törətməkdə suçlanıb, ona 30 sutka həbs cəzası verilib. Biz elə bir qurumuyduq ki, həqiqətən başımızı aşağı salıb öz işimizlə məşğul olduq. Hər zaman, yəni, işdən kənar heç nə ilə məşğul olmurduq. Çəkilişlərimizi eləyirdik, montajımızı eləyirdik, verilişlərimizi eləyirdik və bir nəfər də olsun bizə, necə deyim, demirdi ki, məsələn, biraz asta olun, biraz nə bilim o, ehtiyatlı olun. Bunların heç biri deyilmirdi. Əksinə hamı deyirdi ki, maşallah inkişaf edirsiniz, hər gün efirə veriliş vermək internet televiziyasında heç də asan bir şey deyil. Biz hər gün efirə bir dənə veriliş verirdik. Biz, əgər baxmışsınızsa, hər zaman balansı qorumuşuq. Nə məsələn, ancaq müxalifətdən çağırmışıq insanlar danışsın, ya da ki, sırf iqtidar danışsın, yox. Biz sadəcə olaraq gördüyümüzü çəkib efirə vermişik. Heç onu bir jurnalist mövqeyindən şərh də etməmişik. Heç özümüz şərh etməmişik, çünki ona da bizim ixtiyarımız çatmır ki, biz şərh verək. Biz görüləni sadəcə olaraq efirə vermişik ki, qoy onu cəmiyyət dəyərləndirsin, qiymətini cəmiyyət versin. Əziz Orucov cinayət məcəlləsinin qanunsuz sahibkarlıqla külli miqdarda gəlir əldə etmə, ağır cinayətlərə səbəb olan vəzifə saxtakarlığı maddələri ilə ittiham edilir. Bu ittihamların irəli sürülməsinə nə qədər əsas var? Kanal 13-ün fəaliyyəti üçün maddi vəsait haradan götürülürdü? Və Əziz Orucov bu ittihamlara nə deyir?
Onun üçün qazancın deyəcəm bəlkə də gülməli gələcək. Birinci qazanc yeri o idi ki, bilirsiniz, internet televiziyadsa bizim YouTube-da kanal hesabımız var və hər baxış sayına görə kanal YouTube pul ödəyir belə deyək. Yəni YouTube üzərindən qazanılan bir hesabdır. Digər bir tərəfi də o idi ki, əziz müəllim ən zamanda taksiçiliklə də məşğul olurdu. Bəzən elə olurdu ki, o vəsait çatmırdı, işçilərin maaşını vaxtı-vaxtında ödəyə bilməyəndə digər bir çıxış yolu olaraq taksi sürürdü. O ittihamların hamısı qondarma ittihamdır. Məhkəmədə 200 min manat dedilər ki, bəs vergidən yayınaraq bu qədər vəsait əldə etmişik sən demə. Təbii ki, qəbul etmir. Həqiqətən qondarmadır. Birincisi, nə vəzifəsi var ki, səlahiyyətlərindən su istifadə etsin? Biz adi bir kanal idik. Sadəcə olaraq jurnalisti hər halda narkotika ilə tuta bilməzlər. Nə bilim, başqa bir maddə yox idi həbs eləmək üçün. Bu maddə idi, bunu qoydular üstünə. İstintak işi düzgün aparılmadı. Qərəzli aparıldı, hətta deyərdim. Köbutcasına aparıldı ki, əziz müəllimin anası Almaz xanımı koma vəziyyətinə salacaq qədər köbutcasına aparıldı. Məhkəmə prosesi, bilirsiniz, məhkəmə prosesini hələ ki, normal qiymətləndirirəm. Nə baxımdan, 15 şahid yazmışdı ora bizim hörmətli müstəntiqimiz. 15 şahidin biri gəlib, belə deyim də, yəni nə var idisa onu dedilər. Əziz müəllimi və yaxud da ki, kanal onun üçün əleyhinə olan bir kəlmə belə yox idi ortada. Əslindən qalsa, o şahidlərin ifadələrini nəzərə alsaq, əziz müəllimə tam bəraət düşür. Tam səmimi deyirəm, əgər məhkəmə proseslərini izləyirsinizsə, tam o insana bəraət düşür. Ancaq məhkəmə prosesində prokuror 7 il iş istədi əziz müəllim üçün. Əziz Orucovun fəaliyyətini böyük maraq və diqqətlə izləyən bir seyirci də anasıdır, Almaz Orucova. Ana oğlunun fəaliyyətində hansısa nöqsan, xoşagəlməz məqam görmədiyini iddia edir. Əzizin dövlətə və dövlətçiliyə hər zaman hörmətlə yanaşdığını düşünür. Almaz Orucova oğlunun həqiqətin tərəfdarı olduğunu, daim jurnalist mövqeyi sərgilədiyini deyir. Mən dedim müstəntiqə ki, bu əzizi gərək tutmayasınız. Çünki əzizin heç bir günahı yoxdur. Onu ilk dəfə böyüdən ana ona tərbiyəni verir, nətər olmaq lazımdır həyatda. İkinci də məktəbdən müəllimləri ona tərbiyəni verirlər ki, həyatda nətər yaşamaq lazımdır. Əsl insan kimi, əsl Azərbaycanlı kimi, Azərbaycan evladı kimi. Burada əgər əzizin bir səhvi varsa, onun günahı mənim boynumda. Çünki həm əzizin anası olmuşam, həm əzizin müəllimi olmuşam. Həqiqi oğlumun heç bir mən səhv verilişlərində ya danışığında hamısını izləyirəm. İndinin özündə də yenə təkrar-təkrar çöndərib baxıram, görüm harda nə səhv söz deyibdi bu. Yox, bəlkə bu səhv sözünə görə başına bu işlər gəlibdi. Onun başına danışığınla, dilinlə asılı olaraq heç bir şey gəlmir. Heç bir qrantlara, heç bir layihələrə qol çəkməyibdi. Əziz sırf Kanal 13-ün rəhbəri olubdu. Kanal 13-də işləyibdi və orada işçiləri olubdu. İndi 3-ü 5 neçədirsə bilmirəm. Əziz Kanal 13-də işləyibdi. Və işçilərini də qəti-qəti tapşırmışdı ki, nə bir yerdə çəkiliş aparanda orada bir mənə rüşvət almayasınız. Eşitdiyim adamı sırazı qovaram. İşçiləri də özü kimi. Nə də ki, özü, elə bir dənə əyri yollara. Çünki mən onlara həmişə düzgünlüyü təbliğ eləmişdim. Demişdim ki, həyatda düz olmaq lazımdır. Bəlkə də biraz ixtisasımla uyğun deyirdim. Deyirdim, bütün düz xəttlər, əyri xəttləri kəsib keçir. Düz, heç vaxt üzülməz. Ana hesab edir ki, övladı hər zaman doğru yolda olub. İctimai fəaliyyəti də məhz cəmiyyətdə demokratik, azad mühitin bərqərar olması niyyəti üzərində qurulub. Almaz xanım Əziz və onun kimi haqsız yerə həbs olunduğunu hesab etdiyi gənclərə və onların valideynlərinə üzünü tutub deyir. Bu uşaqlar düz yol tutublarsa, bu müstəqilliyimiz, bu bayrağımız, bu dövlətimizin, hökumətimizin belə müstəqil yaşaması belə mərd oğulların çiyinində yaşayacaqdı yenə də. Nə qədər tutsalar da, elə görürsənmi, 3 gündən bir, 5 gündən bir eşdirik ki, birini də tutdular. Görürsənmi, düz yolu tutanlar, az da olsa düz yolu tutan var və bunlar bu düzlükdən qayıtmırlar. Həmişə də düz qalib gəlibdi. Yenə də qalib gələcəkdi və bunlar, Allah səbr versin,
Allah can sağlığı versin, yaşasınlar və görəcəklər də. Bunlar da gözəl bir ölkə qurub və ta başqa ölkələrə həsədlə baxmayacaqlar. Öz ölkələrini elə qurub. O, qurduqlar gözəl ölkədə yeni doğulan uşaqların nə qədər şənfiravan yaşadıqlarını, qocaların nə qədər xoş yaşadıqlarını görəcəklər. Hamının nətəri. Gənclərin çoxsun da evlənə bilmir, evi yoxdur. İş yerisi yoxdur, maaşı yoxdur. Ona görə də hamı qaçır gedir. Nə qədər qaçsınlar, getsinlər, hara getsinlər. Bəs sən doğulub böyüdübsən, böyüyübsənsə bu ölkədə, bu ölkədən ölkəni qov gedirsənsə, bəs bu ölkəni kim yaşatmalıdır? Sən qalmalısan, mübarizəni aparmalısan, sən o yaxşı ölkəni bu ölkənlə qurmalısan. Əziz isə darıxmır, sıxılmır, nikbindir. Çünki onu azadlıqda gözləyənlər var. Anası Almaz xanım, həyat yoldaşı Lamiyə və bir də başqa sevənlər, seyr edənlər.